أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله الأمين سيدنا ونبينا محمد وآله الطاهرين. اللهم صل على محمد واللعن الدائم على أعدائهم أجمعين من الأولين والآخرين إلى لقاء يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، قال الله تعالى في كتابه الكريم: بسم الله الرحمن الرحيم. ولئن سألتهم من خلق السماوات والأرض ليقولن الله قل الحمد لله بل أكثرهم لا يعلمون. لله ما في السماوات والأرض إن الله هو الغني الحميد. ولو أن ما في الأرض من شجرة أقلام والبحر يمده من بعده 7 أبحر ما نفدت كلمات الله إن الله عزيز حكيم. آمنا بالله صدق الله العلي العظيم. Dünənki söhbətimizdə gəlib yetişdik mübarək Luqman surəsinin 25-ci ayəsinə. Bugünkü söhbətimdə inşallah 25, 26 və 27-ci ayələr barədə söhbət edəcəyik Allahın köməyi ilə. Ümumiyyətlə, ilkin bir məlumat verim bu ayələrin tərcümə və təfsirindən qabaq. 25-ci ayədən 30-cu ayəyə qədər, 25-dən 30-a qədər bu ayələrdə Allah Subhanahu və Teala öz 10 sifətini qeyd edib. 25-dən 30-a qədər bu ayələrdə, bu 6 ayədə, 25 də daxil olmaqla, 30 da daxil olmaqla 6 ayədə Allah Subhanahu və Teala 10 sifət qeyd edib özü üçün. İndi ayələri tərcümə və təfsir eləyə-eləyə o sifətləri deyəcəyəm. Lakin o 10 sifət hansı sifətlərdir? Onun da qısa formada deyirəm sizə, sonra keçirəm ayələrə. Əl-Ğani sifəti, yəni ehtiyatsız, zəngin. İkinci, Əl-Hamid, yəni təriflənən, tərifə layiq, həmdə layiq. Üçüncü, Əl-Aziz, əziz sifəti, yəni qüdrət və güc sahibi. Əl-Hakim, hikmət sahibi. Əs-Səmi' eşidən. Əl-Basir, görən. Əl-Xəbir, hər şeydən xəbərdar olan. Özü də Əs-Səmi', Əl-Basir, Əl-Xəbir fəil vəznindədir. Yəni, hər şeyi eşidən, hər şeyi görən, hər şeyi bilən. Əl-Haqq, haqq. Əl-Ali, uca. Və Əl-Kəbir, bir də böyük deməkdir. Bu sifətlər Allah Subhanahu və Teala'nın gözəl sifətlərindəndir ki, bu sifətlər 10 sifət bu növbəti 6 ayədə özünə yer alıb. İndi təfərrüatı hər ayənin sonunda hansı sifətlərdir, yerinə görə izah edəcəyəm Allahın köməyi ilə. 25-ci ayənin tərcüməsi belədir. وَلَئِنْ سَأَلْتَهُمْ مَنْ خَلَقَ السَّمَاوَاتِ وَالْأَرْضِ. Əgər onlara sual eləsən, onlardan soruşsan ki, göyləri və yerləri kim xəlq eləyib, kim yaradıb? لَيَقُولَنَّ اللّٰهِ. Onlar mütləq, hökmən bu cavabı verəcəklər, deyəcəklər Allah. قُلِ الْحَمْدُ لِلّٰهِ بَلْ أَكْثَرُهُمْ لَا يَعْلَمُونَ. Denən həmd, tərif Allah üçündür. Elhamdülillah, bütün bu tərif, həmd sənə Allaha məxsusdur. Bəl əksəruhum la ya'lemun. Lakin onların çoxu bunu bilmirlər.
Bu 25-ci ayənin tərcüməsidir. Burada Allah Subhanahu və Teala indi təfsirində baxın, burada olan önəmli məqamlar nədir? Burada ən önəmli məqam bu ayədə Allah bizə bildirmək istəyir ki, Allahı tanımaq, ona iman gətirmək insanın fitrətindəndir. Yəni, əgər insan bir az öz vicdanına qayıdıb, doğru düzgün düşünə bilsə, öz zatında, öz daxilində Allaha imanı kəşf eləyə bilər, tapa bilər. Və elə ona görə də biz Quran ayələrinə əsasən bunu keçən bəhslərdə də dedim. Hətta Məkkənin müşrikləri, ondan qabaq olan müşriklər də heç də ibadət etdikləri bütlərə onlar Allah demirdilər. Biz elə bilirik ki, onlar onlara Allah deyirdilər. Bizim dilimizdə belə əzbərdir. Onlara da sual veriləndə onların cavabı buydu ki, bizi yaradan, bütün göyləri, yerləri yaradan Allah var. Bəs bunlar nədir, siz bunlara ibadət edirsiniz? Onlar deyirdilər ki, bunlar bizlə Allah arasında bir nədir? Bir vasitədir. Allaha yaxınlaşmaq üçün bir vasitədir. Onlar nədir? Belə deyək də, ibadətdə Allaha şərik qoşurdular. İbadətdə Allaha şərik qoşurdular. Lakin Allah Subhanahu və Teala nədir? Həm xaliqlikdə nədir? Təkdir. Həm ibadətdə təkdir. Həm Rəbliyində, yəni idarəçiliyində nədir? Allah Subhanahu və Teala təkdir. Bütün bunlarda biz tövhidi nə eləməliyik? Bərpa eləməliyik və etiqadımız bütün sahalarda Allah təkdir. Yox, Allah xaliqdir, lakin ibadətdə mən ona şərik qoşuram, bütə sitayiş edirəm. Onların problemi buradaydı. Ona görə bu ayə, 25-ci ayə nədir? Deyir, əgər sən onlara sual versən, kim göyləri və yeri xəlq edib? Deyəcəklər, özdə ayədə baxın, burada ərəb dilində qrammatik cəhətdən təkidlə gəlib. Lə yəqulennallah. Bunu belə də deyilə bilərdi. Lə yəqulunə Allah məsələn. Deyib, lə yəqulennallah. Mütləq deyəcəklər. Yəni, bundan başqa cavabları yoxdur. Başqa söz deyə bilməzlər. Fitrətdə var axı. Bunlar bundan başqa söz deyəməzlər ki, bizi və göyləri, yerləri başqa bir varlıq yaradır. Mütləq bunu deyəcəklər. Başqa söz yoxdur, başqa cavab da yoxdur. Ona görə də baxın, bu yerə yetişdikdə bizim məsumlarımız da elə bu həqiqəti bizə çatdırmağa çalışırlar ki, Allahı tanımaq insanın fitrətindədir. Bu fitrət çirkləndikdə insan nədir? Allahdan uzaqlaşır. Amma bu fitrəti nəzarətdə saxlayanda və insan vicdanına qaydanda, o fitrətə dönəndə tez həqiqəti nə edir? Kəşf edir. Bu vicdanın, bu fitrətin bəzən özünə qayıdma yerləri var. Bəzən o vicdanın sızıldama yerləri var. Onlardan da biri nədir? İnsanın bəzən o problemə düşən anı. Görürsünüz, məsələn, Allah Quran-ı Kərimdə deyir, onlar boğulan vaxtı, o dənizdə, o gəmidə boğulan vaxtı yadlarına kim düşər? Başlayarlar elə bilinə ki, sanki bunlar elə o möminlər kimi gecə-gündüz Allaha yalvaran imişlər. Amma görürlər də boğulurlar, heç yerə əl çatmır. İlahi sən bizə nə elə? Nicat ver. Necə ki o Firon da sonda başa düşdü də. Gec oldu. Ona görə baxın, İmam Muhammed Baqir əleyhissalatu vesselam nəql eləyir, deyir, babası Peyğəmbərdən. Deyir, qala Rasulullah sallallahu aleyhi və alihi və səlləm, kullu mevludin yulədu aləl fitrə. Hər bir doğulan fitrət üzərində doğulur. Nə deməkdir fitrət üzərində doğulur? Yəni, hər bir insan doğulan zaman nədir? Onun fitrətində Allaha iman var. Başqa bir yolla desək, yəni insan fitrəti ilə baş-başa qalsa, heç vaxt Allah inkar eləməz. Kənar təsirlər gətirir, nə edir? Yavaş-yavaş onu fitrətindən, həqiqətindən, zatından, vicdanından, nə formada deyirsinizsə deyin, uzaqlaşdırır, o nə edir? Allah inkar edir. Deyir, kullu mevludin yulədu aləl fitrə. Sonra izah edir, yəni əl-ma'rifə bi ənəllaha əzzə və cəl xaliquhu. Yəni nədir?
Her bir doğulan fitret üzerinde doğulup, yani nerede? İmam izah ediyor. Yani her bir insan doğulan zaman onda bu ilim, bu marifet, bu bilik var ki benim yaradanım Allah'tır. Beni halk edən Allah'tır. Hamısında var. Deyir kezalike kavluhu, bu haman elə budur bu Allah'ın bu sözü ki, bu ayəni stat kimi, dəlil kimi imam öz sözündə gətirir. Və la in sa'altahum men xalaqas semavati vel ard la yaqulun Allah. Eğer onlara sual versen ki göyləri və yeri kim xalq edib, deyəcəklər. Mütləq cavabları bu olacaq ki Allah. Dikkat edirsiniz. Ona göre de bizim etiqadımız budur ki her bir insan doğulan zaman onun fitretinde Allah'ı tanımak var. Haligini tanımak var. Lakin sonradan sonra indi aile, ata, ananın təsiri, cəmiyyətin təsiri, onun yaşadığı mühitin təsiri bir de görsən ki nədir? Getdi müşrik oldu, getdi Allah inkar elədi, getdi məsələn ateist oldu. Bu sonradan gələn şeylərdir. Bu vicdan və fitrətdən uzaq olmağın, düzgün yoldan uzaq düşmənin nəticəsi. Təsir altında düşmədir. Belə fitrətdə bu mövcuddur. Sonra ayənin davamında o birinci həqiqət. Sonra deyir nədir? Qulilhamdulillah. Denən bütün həmd, bütövlükdə, həmdə, sənaya layiq olan Allah, Allah subhanahu və teala. Həmd Allah üçündür. Səna Allah üçündür. Xüsusən nədir? Deyirlər, həmd nə vaxt bir şeyə görə həmd olunur? Var şükür, bir də var həmd, belə deyir. Həmd o vaxt olur ki, bir varlıq o işi tam öz istəyi ilə eləyir. Heç kim onu o işi icra eləməyə məcbur eləməyib. Bugün də, bu günləri bizim Allah bütün bu kainatı xəlq eləyib, bizi xəlq eləyib, nemətlər verib, ruzi verib. Kimsə onu məcbur edib. Haşa. Nauzubillah. O heç kimdən aslı deyil. Hər kəsi və hər nəyi, hər şeyi, bütün varlıq aləmini var eləyəndir. Bir ol deməklə onu nə eləyəndir? Var eləyən Allahdır. Sən bu günləri o öz iradəsi və istəyi ilə heç kimin təsiri olmadan bütün varlıq aləmini xəlq edib. Ona görə də bax, həmd bu cür işin müqabilində. Ona görə biz deyirik, həmd sənə ancaq Allaha məxsusdur. Şükür isə Allaha da şükür edirik, bəndəyə də şükür edirik, yine təşəkkür mənasında. Amma heç görmürsünüz ki biz insana deyək ki, həmd olsun sənə. Niyə? Çünki insandan sadir olan, insandan baş verən işlərlə Allahdan baş verən işlər fərqlidir. Allah subhanahu və teala sırf öz iradəsi ilə bütün işlərini görür. Amma insan fərqlidir. Öz iradəsi ilə də görə bilir, bəzən təsir altında da bəzi işləri görə bilir. Ona görə Allah burada nədir bu ayədə? Diqqət edin. Qulilhamdulillah denən həmd Allaha məxsusdur. Həmd olsun o Allaha. Bəl əksəruhum la ya'lemun. Lakin nədir? Onların çoxu buna cahildilər. Rəblərinə qarşı, Allahlarına qarşı öz vəzifələrini bilmirlər. Bu da ki, bəşərin ən böyük həll olunmaz problemi olubdur. Ən böyük problemi olub. Onlar əgər bu həqiqətə varsaydılar, bilsəydilər, xaliqlərini dərk eləsəydilər, onun haqqında axtarış aparardılar. Onun həqiqətən də razılığı hardadır, onu razı salmağa çalışardılar. Qəzəbi hardadır, qəzəbindən çəkinməyə və uzaqlaşmağa nə eləyirlər? Səy eləyirlər. Lakin bu günləri bəşər rahat-rahat günah eləyirsə, rahat-rahat Allahı qəzəbləndirən işlər görürsə, onun razılığını əldə eləməyə səy eləmirsə, Allah deyir nədir? Onların çoxu bilmirlər, dərk eləmirlər. 26-cı ayədə Allah subhanahu və teala sonra nə deyir? Deyir, lillahi ma fis-semavati vel-ard. Yerdə, göylərdə və yerdə nə varsa Allahındır. Göylərdə və yerlərdə olan hər şeyin maliki, sahibi Allah'tır. İnnallaha huvel-ganiyyul hamid. Həqiqətən də Allah zəngindir, ehtiyatsızdır və tərifə nədir? Layiqdir. Bilirsiniz, orada iki dənə xüsusiyyət qeyd eləmişdik o ayədə. Ha? Bu ayədə iki dənə sifət qeyd elədik. Nə idi o sifətin adı? Zəngindir və nədir?
və tərifə layiqdir. Ona görə baxın, biz ikinci Allah bizə bu həqiqəti çatdırmaq istəyir ki, həqiqi malik Allahdır. Bu günləri, əgər biz bu həqiqəti dərk eləsək, bu kainatda, öz yaşadığımız dövrdə hər şeylə davranışda diqqətli olarıq. Niyə? Çünki dərk edərik ki, biz həqiqi malik deyilik. Bizim mülkiyyətimiz, bizim malikliyimiz şərtidir. Amma həqiqi malik kimdir? Allahdır. Əgər bu məsələn, baxın, bu ayədə bizə bu Allah xatırladır ki, göylərdə, yerdə nə varsa hər şey Allahındır. Allah subhanahu və taala varlıdır, zəngindir, tərifə layiqdir, həm də sənaya layiq olan varlıqdır. Baxın, bu bizə nəyi demək istəyir? Əgər hər şey Allahındırsa, birinci burada dərk etdiyimiz və dərs aldığımız məsələ budur ki, onun icazəsi olmadan, onun mülkündə biz nədir? Heç bir şey eləyə bilmərik. Çünki ağıl da bizə deyir ki, əgər bir şey başqasınındırsa, onun icazəsi olmadan sən, onun razılığı olmadan o şeyi, ondan icazəsiz istifadə eləyə bilərsən. Biz də bax, bu ayə bizə belə deyir ki, hər şey Allahındır. Ona görə də ağıl sana deyir ki, əgər sən onun icazəsi olmadan, razılığı olmadan, razılığını tapmadan bir şeyi icra edirsənsə, bu düzgün iş deyil. Elə bil ki, başqasının mülkündə ondan icazəsiz istifadə edirsən. Allah öz ayəsində deyir, hər şey mənimdir, sənin deyil. Sən nəyisə istifadə eləmək istəyirsənsə, məndən icazə almalısan. Mənim razılığımı axtarmalısan. Ona görə bax, razılığımı axtarmalısan. Amma o şeydə ki, mənim qəzəbimə səbəb olur, sən sanki başqasının mülkündə nədir? İcazəsiz istifadə edirsən. Sənin haqqın yoxdur buna. İkinci, bax, Allahın malikliyinə, həqiqi malikliyinə dəlil nədir? Allah istədiyi vaxt eləyə bilər ki, sən öhdəndə olan şeylərdən də istifadə eləyə bilməyəsən. Çünki mütləq malik odur. Ona görə biz həm surəsində nə deyir? Maliki yevmiddin. Din gününün, qiyamət gününün nə idi? Malikidir. Niyə belə deyir? Allah dünyanın da, ahirətin də, hər nə varsa bizim də hamımızın malikidir. Lakin burada Allah elə bilsən ki, bizim ağlımızla, bizim dilimizlə bizdən danışır ki, burada biz deyirik, bu mənimdir, o mənimdir, o mənimdir, bu mənimdir. Maliklik iddiasındayıq, belə deyir. Amma qiyamət günündə belə bir nida gələcək. Limenil mulkul yevm. Deyin görüm, hələ bugün mülk kimindir? Kimdir sahib, kimdir malik? Hamı baxar görər, hissələri yoxdur. Deyəcəklər, lillahil vahidil qahhar. Bizi ölümlə qəhr edən Allahındır hər şey. Ona görə də ayədə həm surəsində Maliki yevmiddin, din gününün Allahıdır, malikidir. O deməkdir ki, bu dünyanın Allahı deyil. Sadəcə orada o tam şəkildə insanlara belə praktiki formada sabit olar. Hamı lüt heç nəyi olmadan qalacaqlar Allahla üzbəüz. Nəyim var? Heç nəyim. Bəs bu dünya var idi, ev var idi, eşiği var idi, sərf kimin? Hər şey Allahın imiş. Mən indi burada dərk eləmişəm. Orada dərk edir. Amma biz burada bunu dərk eləməliyik. Burada onu dərk eləməliyik ki, Allah öz cəbərutu, bütün öz böyüklüyü ilə bu ayədə deyir ki, lillahi ma fis-semavati vel-ard. Göylərdə və yerlərdə hər nə varsa Allahındır. Bu günləri yerdə olanlardan biri də bizik. Biz kiminik? Allahınıq. Biz əgər Allahınıqsə, ondan sonra necə iddia eləyə bilirik ki, bu ev mənimdir, bu torpaq mənimdir, bu maşın mənimdir. Hə, mən Allahınamsa, hər nə varımdırsa Allahındır. Ona görə bu iki həqiqəti sanki Allah demək istəyir nədir? Siz bunu bilin ki, hər şey Allahındır, ondan icazəsiz onun mülkündə istifadə eləmək olmaz. Bu da nə mənaya? Çalış onun razılığı olan işlərdən yerlərdə ol, onun qəzəbinə səbəb olan işlərdən çəkin. Çünki əks təqdirdə sonra onun mülkündə, onun icazəsi olmadan istifadə eləmiş olursun. İkinci desəm, bil ki, Allah malikdir, istədiyi vaxtda da nə eləyir? Sənin qarşını ala bilir. Bu 26-cı ayət. Növbəti çox gözəl ayələrdən biridir. Bu 27-ci ayə, buna çox diqqət edin. Əvvəl tərcüməsini deyirəm, sonra təfsirini deyirəm sizə.
وَلَوْ أَنَّمَا فِي الْأَرْضِ مِنْ شَجَرَةٍ أَقْلَامٌ وَالْبَحْرُ يَمُدُّهُ مِنْ بَعْدِهِ سَبْعَةُ أَبْحُرٍ مَا نَفِدَتْ كَلِمَاتُ اللّٰهِ اِنَّ اللّٰهَ عَز۪يزٌ حَكِيمٌ. Kur'an-ı Kerim'de çok mühteşem ayələrdən biridir bu. Tərcümesine bakın. Eğer yeryüzündeki bütün ağaclar qələm olsaydı, dəniz də mürəkkəb olub, ardından ona 7 dəniz də qatılsaydı. Ayəyə baxın hiç. Yenə də Allahın sözləri bitməzdi, qurtarmazdı. Həqiqətən Allah nədir? Qüdrətlidir və hikmət sahibidir, müdrikdir. Bu məzmunda başqa yerlərdə də ayəmiz var. Diqqət edirsiniz buna. Burada Allah Subhanahu ve Teala ne demek istiyor? Burada bu ayə bize ne ders vermek istiyor? Deyir, bəşər, sen ne kadar güclü olsun da, ne kadar elm iddiasında olsan da sen cahilsən. Sen gücsüzsən. Sen itiraf elə, seni bir Halik yaradıp ki, eğer bütün yeryüzünde olan ağaclar qələm olsa, dənizlər mürəkkəb olsa və ondan sonra o dənizlərə 7 dənizlər də qoşulsa, indi burada bəzilər deyir 7 nə deməkdir? 7 burada həqiqi 7 rəqəmi, məqsəd 7 rəqəmi deyil. Yəni bu mənaya çoxluq mənasındadır. Bəli, 7 misal üçündür. Yəni bu gördüyümüz dənizlər və qat-qat bundan da çoxlu dənizlər əgər mayi şəkildə mürəkkəbə çevrilsə, yenə də Allahın sözləri, yəni Allahın elmi bitməyəcək. Allahın ayələri bitməyəcək. Onun qüdrətinin nəyi? Əhatə dairəsi yoxdur. Elminin əhatə dairəsi yoxdur. Bununla insana birinci dərs vermək istəyir ki, bəşər, sən etiraf elə ki, sən nəsən? Nə qədər elm əhli olsun da sən öz Allah müqabilində cahil olmağı etiraf elə. İkinci, sen biraz bir şey bilməklə də deməklə mən hər şeyi bilirəm, elm budur. Bu günləri baxın, dünya bu İslamdan uzaq olan, Kur'an'dan uzaq olan, vəhiydən uzaq olan bu qərb alimləri elmi nədə bilirlər? Hər şey ki təcrübədən keçir, o elmdir. Təcrübədən keçməyən şeylərə nədir? Elm saymırlar. Ona görə onlar nədir? Ağlın, bəzən ağıl nəyisə kəşf eləyə bilər. Deyirlər, yox, təcrübədən keçməlidir sonra. Bu ağıl dediyi nəzəriyyədir. Və bəzən də məsələn, insan öz ruhu ilə, vicdanı ilə bəzi şeyləri nə eləyə bilər, dərk eləyə bilər, bunu da inkar edirlər. Çünki onlar nədir? Hər bir şey gərək təcrübədən keçsin. Təcrübədən keçməyən heç bir şey nə eləmirlər? Qəbul eləmirlər. Bu da ən böyük bədbəxtçilikdir. Ən böyük bədbəxtçilikdir. Onlar inkar edirlər, ağıl heç bir şeyin həqiqətini kəşf edə bilməyəcək. Onlar ruhun bəzi şeylərin həqiqətlərini kəşf eləməyi nədir? İnkar edirlər. Hansı ki bunu həm Allah, həm yəni din, İslam dini bunu nə eləyir? Sübut eləyir. Biz deyirik ki, nədir? Ona görə də bizim böyük alimlərimiz, fəqihlərimiz elmdə nə qədər yüksəliblərsə, bir o qədər deyiblər ki, biz heç bir şey bilmirik. Nə qədər yüksəliblərsə, deyiblər heç bir şey bilmirik. Hələ bu alimlər, fəqihləri qoyuram kənara. Əmirul Müminin Ali ibn Əbi Talib kimi bir şəxsiyyət ki, bu Peyğəmbər ona deyir ki, mən elmin şəhəriyəm, sən elm şəhərinin qapısısan. O nə deyərdi? Bilmədiklərimi ayağımın altına qoysalar, başım hara çatar? Təsəvvür edirsən. Amma bu günlər bəşər 5 dənə kəlmə öyrənən kimi deyir, mən aliməm. Bax, bu günləri, bu həqiqəti dərk eləmək, insan məsələn, Allahın müqabilində, yəni ümumiyyətlə də bu insanın elmi məhduddur. İnsan dərk eləsə ki, mən hər şeyi bilə bilmərəm. İnsan öz cahilliyini, bilmədiyini etiraf eləyəndə nələr əldə eləyir? Ona fayda verir. Birinci faydası budur ki, bilir ki, mən bilmirəm, öyrənməyə səy edir. Çünki insan bilmədiyini nə eləyir? Amma birdən bilsə ki, mən hər şeyi bilirəm, öyrənməyə səy edir, yerində addımlayır. Bu günləri bizim cəmiyyətdə də, hələ bu qalsın bir kənara, müəyyən mütəxəssislərin yerində addımlamalarının səbəbi budur ki, deyirlər, mən universiteti qutardım, elm o idi, qutardı getdi.
Elm o idi. Elə bilir ki, elə mənim öyrəndiyim o idi, mənim diplomum var, hər şeyi bilirəm. Amma elm o deyil. İnsan o vaxt inkişaf eləməyə səy eləyir ki, bunu qəbul edir ki, mən bilmirəm, çox şey bilmirəm. Ona görə bilmədiklərini öyrənməyə çalışır, inkişaf eləyir. Birinci faydası budur. Sən bilsən ki, mən nə qədər çox bilsəm də yenə də cahiləm, bilmədiklərim bildiklərimdən qat-qat çoxdur. Onda birinci faydası budur, sən öyrənməyə səy eləyirsən. Və sən öyrənməkdə nədir? Maraqlı olursan. Baxın, Həzrəti Əli ibn Əbi Talib əleyhissalatu vesselamın gözəl bir sözü var. Deyir, mənhuman la yeşba'an. İki acgöz var ki, heç vaxt doymaz. İki acgöz var, heç vaxt doymaz. Birincisi kim dedi? Talibu ilm. Elm tələb eləyən, elm axtarışında olan. Bu az gözdür ki, ölən günə qədər doymayacaq. Peyğəmbər də buna işarə eləyir. Elmi öyrənmək hardan hara? Beşikdən məzara qədər. Bu nə deməkdir? Bu deməkdir ki, nədir? Bəşər, sənin elmin məhdud əhatə dairəsi var. Allahın elmi nədir? Bitməyəndir, sözləri bitməyəndir. Sən hələ bax, bu günləri bu elm ki, hər gün inkişaf edir, bu Allahın elmindən bir zərrədir, bəlkə də biz hələ bunu bilmirik nədir. Deyir, birinci acgöz kimdir? Doymaz, elm tələb eləyən. İkinci də nədir? Dünya istəyən. Görmürsünüz, dünya dalıyca gedən doysun. Nə qədər əldə edir, deyir, daha da çox olsun. Bu elm də belədir. Ona görə əziz qardaşlar, buna Allah Subhanahu və Taala bizə deyir ki, insan bunu bilməlidir. Öz bilməməyini etiraf eləmədiyi təqdirdə həm özü zəlalətdə olar və həm də insanları zəlalətə apara bilər. Biz elə Luqman surəsində bundan qabaq 2 ayədə dedik nədir? Bir ayədə dedik o insanlar ki, belə mənasız sözləri alarlar, elmsiz, bilmədən insanları yoldan çıxarmaq üçün. Düzdür? Elmsiz. Sən bunu dərk elə bilmirsən də. Ondan sonra məsələn bundan qabaqki ayədə Allahın varlığında cəhd eləyib, mübahisə eləyən, bilmədən, cahil olaraq, yenə də Luqman surəsində danışdıq. Demək, elmsizlik nədir? Bir bəladır. Sən nə qədər onu dərk eləməsən, özünü alim bilsən, inkişafdan dayanacaqsan, özün azacaqsan və insanları da nə edəcəksən? Yolundan azıracaqsan. Ona görə Allah Subhanahu və Taala bu ayədə bizə verdiyi ən böyük dərslərdən biri budur ki, yeganə varlıq Allahdır ki, onun elminin əhatə dairəsi yoxdur. Yerlər, bütün yer üzündə olan ağaclar əgər qələm olsa, gözlə mən bu ayəyə bir də diqqət edin. Deyir, və ennəmə fil ardı min şəcərətin əqlam. Bax, çox gözəldir. Mən bunun, kaş burada oturanlar ərəb dilində mütəxəssis olaydılar. Mən bunu ərəbcə o gözəllikləri anlada biləydim. Deyir, əgər özdə ağac kəlməsi təkdə gəlib, qələm isə deyir, əgər ağac, bir dənə ağac tək gəlib də, nə üçün tək gəlib? Düzdür, məqsəd ağaclardır. Amma ağacdan qələmlər olsa, çünki bax, bir dənə ağacdan nə qədər qələm düzəltmək olar? Təsəvvür edirsiniz. Yəni, bu yer üzündə olan ağaclardan, bilmirəm, rəqəm dayanar, milyard deyə, trilyard deyə, hara gedək? Nə qədər olur? Və ondan sonra nədir? Vəl-bəhru yəmudduhu min ba'dihi səb'atu əbhur. Ondan sonra nə deyir? Dəniz də mürəkkəb olub, ardından ona 7 dəniz də qoşulsa. Nə qədər dənizlər var hamısı? Yenə də Allahın kəlmələri bitməyəcək. Bitməyəcək. Ona görə baxın, Allah Subhanahu və Taala Qur'an-ı Kərimdə çoxlu yerlərdə bəşərə başa salmaq istəyir ki, sən çox şey bilmirsən. Amma insan bunun həqiqətini bilmir. Baxın, xüsusən də baxın, bu Əli ibn İbrahim öz təfsirində deyir, bir qrup yəhudilər Peyğəmbər sallallahu aleyhi və səlləmdən ruh barədə sual edilər. Ruh nədir? Allah ayə nazillədi ki, nədir? Qulir ruhu min əmri Rabbi, denən onlara ruh Allahın işlərindəndir. Və ma utitum minəl ilmi illə qalila. Siz o barədə çox az elmə, biliyə maliksiz. Bunlar nədir? Biz yəhudilər az bilirik. Necə az bilirik? Çətin qəbul edilər bunu. Peyğəmbərə sual edilər ki, bu ancaq bizim haqqımızdadır. Yəni sən ancaq yəhudilərə deyirsən ki, siz az bilirsiniz. Ayə nazil olub. Peyğəmbər deyir, yox. Ümumiyyətlə, bu söz yəhudi və qeyri-yəhudiyə bütün insana aiddir ki, insanın elmi nədir? Azdır. Deyir, bəli, nas ammətən, bütün insanlara bu aiddir. Bütün insanlara aiddir. Bunlar bunu qəbul eləmək istəmirdilər. Deyirdilər ki, nədir? Necə sən bunu cəm edirsən ki, ey Muhammed, necə deyə bilirsən ki,
Ətəzəm ennəkə ləm tu'tə minəl ilmi illə qalilə. Sən deyirsən ki, Allah sənə nədir? Ancaq az elm verib. Və qad utitəl Qur'an və utinət Tevrat. Allah sənə Qur'anı verib, bizə Tevratı verib. Yəni ayəni, bu rivayəti və qad qara'tə deyir, oxumusan və mən yu'təl hikmətə və hiyyət Tevrat qad utiyə xeyrən kəthirə. Yəni bunlar bu cür təfsir edirdilər ki, kimə hikmət verilsə, çoxlu xeyir verilib. Hikmət nədir? Tövrat kimə verilsə, çox xeyir verir. Sizin elminiz azdır. Sonra Allah bu ayəni nazil edir olaraq ki, kişilər, susun, dayanın ola. Ağaclar qələm olsalar, dənizlər mürəkkəb olsalar, Allahın sözü bitməz. Amma sizin isə nə qədər bilsiniz də, elminiz nədir? Yəni Quran, yəni dolayısıyla bu aramızda olan Quran Allahın elmini təmsil edir kamil şəkildə. Nümunədir o. Allah elmi daha nə qədər bu nümunədir bu. Bir zərrədir. Bu ayə nədir bizə? İzah edir ki, insanın elmi nə qədər geniş olsa da Allahın elminin müqabilində bir zərrədir. Özdə kiçik bir zərrədir. Heç bir şeydir. Yaxşı, gələk biz bu məsələyə ki, Allah Subhanahu ve Taala burada deyir nədir? Ma nefidət kəlimatullah. Allahın kəlmələri, biz tərcümədə deyir, Allahın sözləri qurtarmaz. Məqsəd Allahın sözlərindən nədir? Məqsəd Allahın kəlmələrindən nədir, qardaşlar? Biz Qur'an-ı Kərimə baxırıq, görürük ki, Allah Subhanahu ve Taala Qur'an-ı Kərimdə nədir? Mənim kəlmələrim, mənim sözlərim çox şeyə deyib. Təbii, məqsəd Allahın elmidir. Təbii ki, kəlimatullah, Allahın kəlmələri, onun möcüzələri, onun ayələridir. Lakin, onun çoxlu nümunələri var. Allahın sözlərinə, elminə çoxlu nümunələr var. Onun mənalarından biri, məsələn, biz Qur'an-ı Kərimə müraciət edirik. Görürük Allah Subhanahu ve Taala Qur'an-ı Kərimdə İsa Peyğəmbəri öz kəlməsi sayır. Düzdür? Allah ayədə Nisa surəsinin 171-ci ayəsində deyir: "İnneməl Məsihu İsa ibn Məryəmə Rasulullah və kelimətuhu." Həqiqətən də Məryəmin oğlu İsa Allahın rəsuludur, elçisidir və onun nə idi? Kəlməsidir. Yəni bütün bunlar sanki Allah deyir nədir? Bunlar mənim ayələrimdir, mənim elmimə nədir bir nümunədir. İsa həqiqətən də bir nümunə idi də. Ölünü dirildirdi, körü sağaldırdı. İndi bax, o Allahın kəlmələrindən biridir ki, Allah bu ayədə deyir, mənim kəlmələrim nədir? Bitmək bilmir. Onu yazıb qurtarmaq olmaz. Sonra başqa yerdə Allah Subhanahu ve Taala məsələn İbrahim əleyhissalatu vesselama ki, imamlıq məqamı verir. Onu nə ilə imtihan eləyir də, elə deyir. Nə ilə imtihan eləyir? Əhsən, kəlmələrlə. Demək nədir? Bu kəlmələr Allah elmində hələ bir nümunələrdir ya. O kəlmələr bitmək bilmir. Bu ayələri baxın, bir-bir oxuyasan, bir-birinə qoşasan, gör nə gözəlliklər əmələ gəlir. Fikir ver, Allah Subhanahu ve Taala Bəqərə surəsinin 124-cü ayəsində nə deyir? Deyir: "Və izibtəla İbrahimə rabbuhu bi kelimatin fəətəmməhunna." O zaman ki Allah İbrahimi öz kəlmələri ilə imtihana çəkdi. İbrahim də o kəlmələri nə elədi? Tamamladı. İmtihandan üzü ağ keçdi. Sonra nə dedi? Mən istəyirəm ki, səni imam təyin edeyim. Dedi, mənim balalarımdan, zürriyyəmdən də, övladlarımdan da imam olacaq. Dedi, mənim əhdimi zalim insanlar əldə eləyə bilməyəcək. Olar, amma zülm eləyənlər yox. Diqqət edirsiniz. Yəni İbrahim o məqama çatmaq üçün də Allah öz kəlmələri ilə onu imtihan elədi. İbrahim nə imtihanlardan keçdi? Oğlunu kəsmək, nə bilim, nə müsibət. Bu Allahın möcüzələrindən biri idi. Ki Allah bu ayədə ümumi deyir, Allah kəlmələri heç vaxt nədir? Bitməz. Və mən sizə, qardaşlar, bir ayə də oxuyum. Bu kəlmələr barədə nə qədər danışsa yeri var. Adəm Peyğəmbər necə tövbə elədi? Adəmin tövbəsi Allah Qur'an-ı Kərimin Bəqərə surəsinin 37-ci ayəsində bizə deyir: "Fətələqqa Adamu min Rabbihi kelimat." Adəm Allah tərəfindən kəlmələr öyrəndi. Fətabə aleyhi, o nədir?
o kəlmələr öyrənəndən sonra nə elədi? Tövbə elədi. Allah ona nə elədi? O tövbəsini qəbul elədi. İnnehu huvet-tevvabur rahim. Həqiqətən də Allah nədir? Tövbələri qəbul eləyəndir. Əhlul Beyt əleyhissalatu vesselam bizə təfsirdə deyir, Adəmin öyrəndiyi kəlmələr nə idi? Peyğəmbər deyir nədir? Adam ki o iş ki baş verdi Adəmdən, peşiman oldu, ağladı illərlə. Ən çox ağlayanlardandır da adam. Nədir? Qala ya Adəm ud'u rabbek. Cəbrail gəldi. Ona dedi ki dua elə. Qala ya habibi Cəbrail ma ad'u. Necə dua eləyim? Dedi qul Rabbi əs'aluka bihaqqil xamsati'llezine tukhricuhum min sulbi axire's zaman illa tubta aleyye və rahimtani. Allah'a and verdi nəyə? O şəxslər ki axirət zamanda mənim sülbümdən çıxacaqlar. Onlar kimlərdilər? Muhammed, Ali, Fatimə, Həsən və Hüseyn. Bu rivayətin xülasəsini sizə deyirəm. Allahdan istədi. Allah da onu nə elədi? Bağışladı. Allah ona nə elədi? Bağışladı və onun tövbəsini qəbul elədi. Ona görə baxın, Allahın kəlmələri sonsuzdur, bitməzdir. Bu günləri peyğəmbərlər onun kəlmələrindən nümunədir. Bu günləri əziz qardaşlar, bizim Əhl-i Beyt əleyhissalatu vesselam onların elmi, onun elminin nə idi? Nümunələridir. Lakin buna baxmayaraq, onun öz elminin isə nədir? Kəlmələrinin heç birinin sonu yoxdur. Bütün peyğəmbərlərin elmi, hətta bu Qur'an da nədir? Onun elmindən bir nümunədir. Ona görə də Allah ayənin sonuna nə deyir? İnnəllaha azizun hakim. Həqiqətən də Allah qüdrətlidir və müdrikdir, hikmət sahibidir. Yəni hər şeyi yerli yerində icra eləyən Allahdır. Allah'a and verirəm izzət və cəlalına, böyüklüyünə, peyğəmbər və ali peyğəmbərin hörmətinə. Allah bizləri Qur'anı anlayıb ona əməl eləyənlərdən qərar versin. Dünya və axirət bizləri Muhammed və ali Muhammeddən ayrı salmasın. Aqibətimizi və axirətimizi xeyirli və izzətli qərar versin inşallah. Velhamdülillahi Rabbil alemin. Və sallillahumma ala seyyidina Muhammedin və alihi tahirin.